Sentyabrın 18-də Azərbaycan xalqının dahi oğlu, musiqi mədəniyyətimizin qafiliyi Üzeyir bəy Hacıbəyovun doğum günüdür. Həmin gün təkcə musiqi sevərlərin deyil, həm də bütün xalqımızın bayramıdır. Çünki elə bir Azərbaycanlı tapmaq olmaz ki, onun qəlbində Üzeyir bəyə məhəbbət, onun ölməz sənədinə hörmət hissi olmasın. Böyük bəstəkarın ad gününün bayram kimi qeyd edilməsi ənənəsinin əsasını maestro Niyazi qoymuşdur. Görkəmli bəstəkar və dirijor Niyazi Üzeyir bəyin vəfatından sonra hər il bu günü qeyd edərmiş. Üzeyir bəyin doğum gününün musiqi tariximizin ən əlamətdar hadisəsi kimi alması tez bir zamanda ənənə halını almışdır. 1995-ci ildə isə Prezident Heydər Əliyevin fərmanı ilə dahi bəstəkarın anadan olmasının 110 illik yubileyi ərəfəsində 18 sentyabrın milli musiqi kimi qeyd olunması qərarı alınmışdır. Üzeyir Hacıbəyov 1908-ci il yanvarın 18-də Bakıda Hacı Zeynabdin Tağıyevin teatrında tamaşaya qoyulan Leyli və Məcnunun operası ilə təkcə Azərbaycanda deyil, bütün Müsamən Şərqində opera sənətinə əsasını qoymuşdur. O, həm də Azərbaycanda musiqili komediya janrının yaradıcısıdır. Üzeyir Hacıbəyovun Ər və Arvad, O Olmasın, Bu Olsun, Arşın, Mal Alan musiqili komediyalarında o dövr Azərbaycan məişəti, xalq, adət və ənənələrin öz əksini tapmışdır. Üzeyir Hacıbəyov milli musiqi xəzinəsini yeni janr və formalarla zənginləşdirən bir sıra əsərlər, o cümlədən Azərbaycan peşəkar musiqi sənətinin şah əsəri Dünya Musiqi Xəzinəsinin incilərindən olan Dahiyyəni Koroğlu operasını bəstələmişdir. O, həm Azərbaycan Xalq Cümhuriyyəti, həm də yeni Azərbaycan Respublikasının dövlət himnlərinin musiqisinin müəllifidir. Üzeyir bəy elmin musiqişünaslığı musiqi təhsilinin əsasını qoymuş və ömrünün sonuna dək musiqi mədəniyyətinin inkişafına rəhbərlik etmişdir. O, müasir bəstəkarlıq məktəbinin beşiyi başında durmuş, onun qabaqcı dünya bəstəkarlıq məktəbləri ilə yanaşı dura bilməsi üçün fədakarcasına çalışmışdır. Dahi bəstəkanın yaratdığı musiqi indiləri dünya şöhrəti qazanmış, dünya musiqi mədəniyyətinin qızıl fonuna daxil olmuşdur. Görkəmli musiqi xadimləri onu professional şərq musiqisinin atası adlandırmışlar. Azərbaycan və dünya musiqi mədəniyyətinin inkişafında misilsiz xidmətləri olmuş Üzeyir Hacıbəyovun anadan olmasının 100 illik yubileyi UNESCO-nun qərarı ilə beynəlxalq miqyasında qeyd olunmuşdur.